Özünü məşhur şəxslərin pul yardımı alması üçün qeydiyyat vaxtı 7 gün sonra başa çatır. 8 iyul tarixinə olan məlumata görə Sosial Xidmət Agentliyinin Mari rayon şöbəsi 800 nəfərə yaxın özünü məşhur şəxsləri qeydiyyatdan keçirməkdə köməklik göstərib. Sosial Xidmət Agentliyinin Mari rayon şöbəsinin sədri Mamuka Şubititzi Mari radiosuna bildirdi ki, Sosial Xidmət Agentliyi proqrama qoşulmaq üçün qeydiyyatda çətinlik çəkən vətəndaşlara kömək edir. Gürcüstan hökuməti tərəfindən koronavirusa görə işini və gəlirini itirmiş özünü məşğul şəxslərə yardım verilməsi elan olunduqdan sonra Marneuli Sosial Xidmət Agentliyi tərəfindən bugünə qədər 527 nəfər özünü məşğul şəxs qeydiyyatdan keçirilib. 1 iyul tarixindən qeydiyyatı başlayan özünü məşğul şəxslərdən isə 250 nəfər qeydiyyatdan keçirmişik. Özünü məşhur şəxslərdən biri Elvar İbrahimov bildirdi ki, qeydiyyatdan keçmək üçün Marinyol Sosial Xidmət Agentliyinə dünən gəlib. Ancaq növbət çox olduğuna görə evə qayıtmalı olub. Mən dünən saat 2-3 arasından gəldim, 6-ya qədər durdum, yəni o seyret olmadı, geri qayıtdım. Millətin vəziyyəti daha göz qalandı. Bir həftədir gəlib gedirlər, saat 7-də gedirlər, saat 6-da ucu əli boş və bu da 126-ya qədər yazılıb. Allah bilir, çatacaq, çatmayacaq, nə olacaq, nə olacaq. Mən məsəl üçün dünəndən gəldim, dünən saat 2 idi gəldim, yəni usbet elə bilmədim, geri qayıtdım, 50-60 nəfər var idi. Bugün də harısa saat yalan olmasa, saat 8 yaz idi gəldim, o sedimə baxdım, hələ zona yazılmışam, 43-cü arama. İşləyən də ki, bir nəfər işləyir, simenşik yox, bir şey yox. Dövlət yardım almaq üçün Marinyolli özünü məşğullara Gürcistanın işğal edilmiş ərazilərindən qaçqınlar, əmək, səhiyyə və sosial müdafiə nazirliyinin web səhifəsində mov.gov.cd-də qeydiyyatdan keçmək üçün mülkü məşğulluq mərkəzləri şəbəkəsinin Marinyol ofisi də yardım göstərirdi. Onlarda qeydiyyat artıq başa çatıb. Məlumata görə, ümumilikdə 63 nəfər qeydiyyatdan keçiriblər. Gürcistan hökumətinin böhrana qarşı planına əsasən dövlətdən pul yardımını işsiz qalmış, işə götürülmüş və özünü məşğul şəxslər alacaq. Qeyri-rəsmi sektorda işlə təmin olunan şəxslər, yaxud özünü məşğullar gəlirlərini itirdiklərini təsdiq edərlərsə, bir dəfəlik 300 lir yardım alacaqlar. Vətəndaşlar Səhiyyə Nazirliyinin web səhifəsində qeydiyyat portalı vasitəsilə qeydiyyatdan keçə bilərlər.